Universitetimizin müəllim və tələbə heyəti. Sizi Qafqaz Universitetinin 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibətilə təbrik edir və bu münasibətlə təşkil edilmiş proqramdan salamlar. Xoş gəlin. Maddi nemətində olmayan sevgi, xoşməramlılıq, qardaşlıq duyğularının coşduğu bu gözəl bayram münasibəti ilə Azərbaycan xalqını təbrik edirik. Açılış üçün sözü çox dəyərli rektorumuz Professor Doktor Erol Oral verir. Hörmətli qonaqlar, hörmətli valideynlər, xanımlar və cənablar, Qafqaz Üniversitesinin çok değerli öğretim elemanları, mensupları ve sevgili talebelerimiz. Üniversitemiz talebelerinin Diyalog Kafkas Kulübü'nün düzenlemiş olduğu bu tedbire teşrif eden bütün konaklarımıza hoş geldiniz diyorum. Ve hepinizi 31 dekabr Hemreylik Bayramı münasebetiyle ve karşıdan gelen yeni yıl münasebetiyle tebrik ediyorum. Üniversitemizde her yıl çok sayıda tedbirler geçirilir. İlmi faaliyetler, konferanslar, seminerler, paneller, sosyal, içtimai ve medeniyet tedbirleri gerçekleştirilir. Ve ben her zaman ifade ettiğim gibi ve bir kere daha bugün ifade edeceğim gibi benim en çok talebelerimizin tedbirleri, talebelerimizin gerçekleştirmiş oldukları programlar daha çok dikkat merkezindedir. Çünkü her zaman ifade etmiş olduğumuz gibi ilmi müesseseler talebeler için vardır. Talebeler olduğu için üniversiteler vardır, mektepler vardır, diğer ilmi müesseseler vardır. O bakımdan Kafkas Üniversitesi her zaman faaliyetlerine talebeleri almak suretiyle, daha doğrusu bu faaliyetleri, tedbirleri talebelerin gerçekleştirmesi istikametinde işlerini görmektedir. Belki bir kısım konaklarımız bilmeyebilir, ilk defa bizim tedbirlerimize iştirak eden konaklarımız ilk defa işiteceklerdir. Kafkas Üniversitesi'nde halihazırda 14 tane talebe derneği vardır. Bu tamamen talebelerimizin teşkil etmiş oldukları derneklerdir. Edebiyat, tiyatro, Diyalog Kafkas, ekoloji ve diğer şu an adını çekmediğim 14 kadar tedbir kulüp vardır. Dernek vardır. Ve bu 2004-2005 tedris yılında diyebilirim ki bütün kulüpler, bütün dernekler yapacakları faaliyetleri bu yıl içerisinde çeşitli zamanlara göre planlaştırmışlardır. Geçen müddet içerisinde bunların birçoğunu gerçekleştirme imkanını buldular. Diyalog Kafkas Kulübü bunlar içerisinde bugünkü tedbirler zannediyorum birkaçıncı, bir nece tedbirden birini yapmaktadır. Ben bu münasebetle bütün talebelerimizi, tedbirlere iştirak eden bütün talebelerimizi ve özellikle de bugünkü tedbir münasebetiyle Diyalog Kafkas Kulübü'nü, onun içinde yer alan bütün talebelerimizi ve onlara yön veren, yönlendiren bütün idarecilerini tebrik ediyorum. İnşallah bu gibi faaliyetlerle Kafkas Üniversitesi bir taraftan tedris, öğretim ama işin içine diğer taraftan eğitimi de katmak suretiyle beşeriyetin en çok ihtiyacı olan eğitimle öz işine bundan sonra da aynı şekilde devam edecektir. Bugünkü tedbir elbette ki hepimiz için çok daha bir başka anlam taşımaktadır. Bu Azerbaycan'ın müstakillik döneminde attığı milli adımlar içerisinde çok önemli olanlardan biri, dünyaya
açılma prosesi içerisinde çok önemli olan bir gündür. 31 Dekabr Azerbaycan'ın, sadece Azerbaycan'da değil, dünyanın çeşitli ülkelerinde, muhtelif ülkelerde yaşayan bütün Azerbaycanlıların tek bir istikamette Azerbaycan'ın menafii doğrultusunda Azerbaycan için gayretlerini, emeklerini dünya miqyasında birleştirdikleri ve umummilli lider Haydar Aliyev'in onun milli politikasının, siyasetinin bugün dünyaca kabul edilen en önemli adımlarından biridir. Bu bakımdan bugünkü tedbirin bu bakımdan da bu bayram münasebetiyle gerçekleştirilmiş olmasından dolayı da ayrıca bir ehemmiyeti vardır. Ben bu münasebetle hepinizin ve bütün Azerbaycan halkının hemşehrilik gününü bir kere daha ve karşıdan gelen yeni yılınızı bir kere daha tebrik ediyorum. Hepinizi sevgiyle, saygıyla selamlıyorum. Kolektivlerinin güzel mahnılarından ve Diyalog Kafkas Klubu'nun hazırladığı programdan hem zöv hem de ders alacağımıza inanırız. Tarixini bilməyənin coğrafiyasını da başqaları bilər. Millətin öz tarixini bilməməsi o millətin həm vəfasızlığı, həm də kökündən uzaqlaşmasıdır. Əvvəllər 31 dekabr yaxınlaşanda Şahlı babanın bizə hədiyyələr gətirəcəyinə inanaraq sevinərdik. İndi də 31 dekabr yaxınlaşanda sevinirik. Amma ona görə yox ki, Şahlı baba gələcək. Ona görə ki, həmin gün qəlbimizə sonsuz qürur hissi olacaq. Ona görə ki, dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanların bir gün doğrudan da həmrəy olacaqlarına inanımız biraz da artacaq. 1989-cu ilin son günü günəş aktiv idi. Xəzərin suyu qalxmışdı və Azərbaycan türkünün qanı qaynayırdı. Bu coşan qaynayan qan on minlərlə Azərbaycanlının Araz boyunca toplandı. İki qardaşı Cənubi və Şimali Azərbaycanda yaşayan, 70 il bir-birinə həsrət qalan qardaşları bir-birindən ayıran tikanlı məftillər bu coşan qanın qabağında dura bilmədi. Sərhəd dirəkləri bütün Araz boyu bir anda alovlanmağa başladı. Onları alovlandıran benzin və kibrit deyildi. Azərbaycan türkünün coşan qanı idi. Həmin gün iki qardaş qucaqlaşdı və bu görüş bütün dünya Azərbaycanlarını diqqətə gətirdi. Dünyanın hər yerindən səsimizə səs verdilər. Biz də bu səsə biganə qalmadıq. Bütün xalqın adından milli liderimiz Heydər Əliyev dünya Azərbaycanlarına səsləndi. Onları Bakıya dəvət etdi. Məhz Heydər Əliyevin birbaşa rəhbərliyi və təşəbbüsü ilə dünya Azərbaycanları Bakıdan möhtəşəm qurultaya toplandılar. 31 dekabr bayramını almışladılar. 31 dekabr yaxınlaşır. Biz sevinirik. Ona görə ki, məhz dünya Azərbaycanların həmrəyliyi nəticədə Qarabağ yaramıza da məlhəm qoyacaq. Bayramınız mübarək! Tariximizi hər şeyimizlə olduğu kimi mədəniyyətimizlə, sənətimizlə qorumalıyıq. Ansamblımız hər zaman dinləməkdən hədsiz zövq aldığımız diringəsi ilə qarşınızdadır. Thank you.
hazırladığı bu nömrəni təqdim etməzdən əvvəl bütün Azərbaycanın igid əsgərlərini salamlayırıq. Azərbaycan övladının xoş niyyətinə sığınırıq. Sözümüz igidlərə, vətənini sevib onun uğrunda canını fəda edənlərə deyil, qorxaqlaradır. Evde o kadar ırpır gedin. Valla pol da deşirir ağzı. Ulan resmincenin polun içine düşür. 35 yaşında. Alo. 15 yıldır düzenliyim. Kaçın eski gelmişti. Ay kız, ağzından demişem sen. Kanlı karakmağına bak. Tırpara bak ya bir kanlı üstüne. Oğlum hakkında danıştıklarına bak. Yazar az kendine tek görmüşsen. Tırpara bak. Ana tüs deyirəm də, bir də git get. Gət bir axına. Qoçun, qoçun. Hə, yenə nə qıbdansın? Ana, evin gününə bax, gör evin nə günə qoyubdur bu. Ay, balayda verin. Qəlbə söz deyir, uşaqdır da, körpə uşaqdır. Çox uşaqdır, 35 yaşı var, şirəli. Yaxşı, sakit ol gör. Artıq əksibdə danışmağı yığışdır, ha, qoyacaq axın qalan. Elə döyərəm ki, utandığına bilməzsən nə eləyəsin. Artıq əksibdə. Bax, gör evin nə günə qoyubdur. Valla stullar da yerində durmur ya. Şu ne eniyib ay bala sen de ki? Oy. Mənim o körpə balam ne eniyib buna batır da. İstəm, çox istəmir ona görə əli. Ölməz gitməz. İndi harada olsa yeni gələcəkdir. Bir közdə əsəb adam ama. Bak belə də danışanda da xəsəb var. Bunu da tapa bilmirəm ki. Ama bir şey lazımdır. Heç zat lazım da, sakit ol bəs da. Çay istəyirsən. Çay da lazım da. Yedim sakit ol bəs da lan. Yaxşı. Sakit başıma düşün. Göz de görün. Ay! Kapını dövür yine vurulmuş. Gel bu kapıya. Gel. Harada kalmışsan he? 300 saat daha fazla olmuş o kapıda. Bırak hadi atıyor baltıdır. Gir gözü vermezsin sen çık gözümü döme. Tamam. Ama sen özüm kurban. İki doğulun kurban. Neredesin? Anam kurban. Bak. Aa, kara kaşlara. Kirine tepine bakıyorum. Vallahi boynuma bir şey sokmuşam. Saçlıyorum zaten. Saçlanan kurban ev eşi oldu pis günde. Hala yapıştır beni görür. Yapıştır. Ne de sen ana şefin alın kurban olmuş sana hemen. Hoş lan güzel kurban. Ay iki daha iki gitti ben bala. İki de bakıyorum. İki çok ben. İki görür. Görür sen ne bala niye arıklanmışsan böyle sen. Vallahi bilmiyorum lan arıklarım çünkü güne. Gözünü yaptıkça. Sen gözü görmezsin. Çık gözünden çık. Sağlık bir şey. Evet. Neyse sen ana kurban olmuş. Otur gün ben otur bitti anlayacak şöyle ne var ne yok. Ay ay oğlum aşırı alayım. Anam kurban. Dikkat et. Bu niye bu ev kırıktı değil mi? Ev tarafı kırıktı. Evet. Sen yavrum ne diyorsun görmez mi? Ev eşi pis günde et babala. Kullandı tutlattı. Ben bir şey ki kırık kırıktı. Tonumuzu beğendi yemeğe. Bak sen arkuluyorsan bala ben ne yiyeyim? Her an kırıktı. Solu koydu bir de basın çeşitliyeceğim. Bu ne kadar yeni ev yuttu? Yaxşı da ama ev gördüm lafı özünden çıkma. Deciyorum ne kalsan, ne istiyorsan, ne yiyorsan. Vallahi çaycıdan geldim de özünü bildim. Cifat çaycıdan ev arası ol başka başka yerim gel. Yaxşı edersen bala başka işin yok. Çünkü geç çaycıya gel ne olacak? He eskeriye gitme vatan koruma işte mi? Hiç mi? Abi tırparım ha sana. Zeyf şaklı bağırı geçsin. Bu da bilir bilmir danışır ha. Çok zeyf yazdıkça. Sen bizi keserceğine bakmadım Zeynuhan oğlu yiyeceksen. Eşittin, eşittin. Ana kurbanım ne pişirin sen akşamı? Geyelim gelerdiğin. Babala, istediğin dolmadan pişirmişem, dene hə. Kələm yarpaq. Kələm de pişirmişem, yarpaq da pişirmişem. Bir de karabadımcan. Karabadımcan da pişirmişem. Sağ ol ama sen ana kurban. Kurban olma babala, ben sənə kurban. Sonra ne? Sonra ne pişirmişem de deyir görəyim. Sonra da o istediğinle zakaz vermiştin ana. Kurban pişirmişem, üz gözlü. Hansız gözlüm, toyuq yoksa et. Toyuqlusun da pişirmişem, haklısın da babala. Ben özüm kurban ana. Ben sana kurban ay bala. Ana ne olacak? Ana ne olur bir de seni beni öptü. Ne olur ben de senin şanında. Bu da mı haberi düşün de aşırı. Ben de ata bilirim. Ne kadar da bilirim. Hadi lan. Yaşım da bir de ya. Çok çocuğum. Valla gün de sen görürüm de. Sen de beni karnı karnı. Onu görmüşsün ki ya. İçe toplu. Şirin içe toplu. Valla yana dolaşma. Geçiyorum. Ama ben yine bir çaycıya sen tam oğluna sohbet el hadi. Tamam ne diyeceksen asyalı değil mi? Ne asyalı ya? Değil mi? Gitmem sen asyalı ya. Değil mi? Asyalı. Gelmeyeceğim canım. Demek yalan. Şu tane
Demək, bir iki sən əsgərliyə getməli sən, hə? Elə bir iki sən. Demək, bir iki sən, 35 yaşı var, sən əsgərliyə getməli. Kim deyib ona, kim şeytan mıyım burada? Allah bir kim deyib ona? Allah bir kim deyib görürsün. Sən sus, iki cümlə insanlar verəcək, biz də ağzımızı atsaq, belə bir danışaq. Qız qeylanın biraz beni qısdı ola. Qızı o, baladı bala. Baladı ona. Mən gelirim şeyəm, Fatiha, gələcəyəm. Nə olur sən patalandı, bir çirlidir pis gündədir. Yumur, pazı, şalvarımı yumur, ütüləmi, gül bacıdır. Bəl, çay bunu üçünlüyə tak, burada başqa adam var mısın? Kim var burada, heç kim yoxdur. Kimsin? Qalaqlamı ütüləmir, ama oturayamam. Gözümü qabanda yudum da. Qalaqlamı yumur, o da gələcəm Fatiha. Sen onun oğlunu hep belirledin. De sonuçta bu kadının şu kara kalp nedir? Baa! Bir yerin içildi. Değilem hansı ve bir baktım böyle. Oradan başladım şerif etmeye. Kalk karaydı ha Şirelen. Kalk karaydı hep şey. O kadar tihli sen. Bari senin bana kara gelirler parmasın. Sen benim oğlumun Serkan onun yanında bir avr eləmsin. Sen ben sana de pus sana. Demek kara kalp var ya. Kara, şalvarım da gelip kırdalan yollardı kızıklar. Hele dök yolla ya. Hey, ben sumdan ki o kimi düzene yüklemiştim ha. İki cümlə sözüm var mənim, sənə alınmasını qarışmağı mən o qulağımı vurub göstərərəm. Ana, mən neyirəm o şiyonu? Yada, get, anınız qalaq. Sağ ol. Sağ ol. Durum. Şirəliyev, Şirəli, Şir Məmməd oğlu. 35 yaşı var, 15 yıl dərs gəlmə canım. 30. Gəl bir görək. Buyurun, komandə. Şirəliyev, Şirəli, Şir Məmməd oğlu. 35 yaş var, 15 ildir bu kişinin oğlu əsgərdə qaldı. Get bunu tap gətir, al baba əsgərdə qaldı. Başla, komandir. Ay Allah, yenə gələcək. Aa, hələs bunun paltarlarını sərməmişim. İndi harada olsa gəlib hırsızlanacaq mənə. Getdiyim o Zərmxan oğluna iki də cümlə sözümü dedim, ürəyim rahatlandı. Nə dedin ona? Buz kimi oldu, hə? Nə dedin ona? İki də cümlə söz dedim. Sən mənim oğlumun şalvarına, sən kimsən axı mənim oğlumun şalvarı qırdalan yolu olduğunu deyirsən, nə? Soruşqasında qara xət var, yaxşı ol qara xət. Mən çox qara xət, soruşqa getdi, qəlb adam. Yenə vırılmış oğlum gəldi, qoy görüm hələ. Vırılmış lan demə. Xoş. 100 dəfə deyirdim. Sən... Qız, səkçi tatlı qapıda neyliysən? Şirəliyev, Şir Məmməd oğlu burada qalır. Bəli. Ona Parisdə gəlib, 35 yaşı var, 15 ildə əsgər qaçardı. Verərsiniz. Verirəm, niyə verirəm? Ay, qız, harda qaldın ya burada? Ana, bax, görmə, gəlib oğluna. Nədir bu? Oxuya bilməsin, hə? Bala bilməsin, mənim gözüm almır. Ben, mən oxuya yazılıb orada. Şirəliyev, Şirəliyev, Şir Məmməd oğlu. Bax, igidimə bax, oğlunun da aşığına bax, adına bax. 35 yaşı var, 15 ildə əsgərlikdən qaçdığına görə Ferrari adı alacaq. Tezliklə əsgərliyə gəlməsi xahiş olunur. Parisdadır. Şad xəbər. Nədir bu? Haveska. Bax, ana. Ay, rəhəm çeşdi. Ana, ay. Ana, özünə gəl. Ay, ay, gəlmə, gəlmə, gəlmə. Ana, aşıda. Yenimizi kudurum ebu. Bak yenimizi kudurum ebu. Çık gözüme bakın bazı bu diyor. Ana sen kurban özüm kurban. Sen ne yedin bunlar? Öz ne demsin ben edemem. Hep dinmeyi bala dinmeyi hele iş tatlar haberin yok diye bala. Ne söyleyeyim sen gene dersin ne bu kadar. Bala sen de hele iş tatlar haberin yok diye bilmişsen ki ne olup. Ay Allah. Ana varlar ey. Gidim ama varla sor yerine. Ne yakışı olur. Maşallah. Ne oldu ana? Stop, koy! Ana, mənim evimi aramanın, oğlan, durmanı alıp ölərəm, evimi!
almışam. Aa, nəsə qapı döyülür. Sağ qoran kürlər yer. Qız! Nə danışırıq bu mənim başıma? Buyur, komandir. Bu qız son müddətlərdə qapını aldı. Biz onları çoxdan gözləmişik. Daha önce niyə gəlməyik? Komandirim, valla apardım qapını döydüm. Elə zarbalısı sıxmışdı ki, vuruldum da rəsmi basıdım. Get ona tez, onu götür gətir bura tezdən. İki dənə əsgər götürün. Başla komandirim. Salam bacı, oğlumuzun xəbəriniz var, 35 yaşı var əsgərlikdə qaçır. Qardaş, təbii üçün günlə sözüm var. Buyur, eşitirəm. Eşitirəm, oğlum əsgərliyə burada gəlirsiniz. Bəs necə 35 yaşı var, hələ gec qalır. Keç ora səhəti günlə sözüm var, keç bura. Ev yox, mən bura rahat. Deyirəm ki, keç bura. Keç ora deyil, keç ora, mənim anam çox əsərdir. Ana, buyurun. Şirəl, anam qurban, körpə cana, anam qurban. Gözlə, bir gözlə. Qardaş, mənim hərbi yasada hörmətim çox, çox olar, vabşi, öz aramızda. Brava, mənim oğlum çox belə həssas uşaqdır. Çox, elə, çox. Çox, incə-mincə, yəni ki, zəhər uşaqdır. Çox, yox, görünür o təqiq. Bilməsiz eləməsiz, incidəsiz. Oynayan bilməsiz eləməsiz, alıqdəsindən sonra. Bax, indi mən şəhətləm deyəm, əgər burada varsa oğlumu qoyun bir kətdə qalsın, sonra gəlmə qadarım, əsgərlində. Yaxşı. Səhər tezdə nə süt, bal, kərək, yağ, bunlar var. Bə, bunlar olmalıdır, mütləq. Yox, mütləq. Əlavə də nəsə yumurta, özdə 3 dənə yumurta suya qoymuşdurin. Üçündə yağa salın, qaylanaq kimi də elədir. Yesin, bəzən elə olur ki, dəyişir da. İştahı yaxşı olandan olana 2-3 yumurta fərq eləyir. 5 yumurta da yiyebilir, əvvəl. Hə, axşam da ki, polunu yemək, necə rus demişəm, vay, şey, dolma, kələm yer bax. Çox şorbası, naxçıvanlar, peşək Hamısı, hamısı var. Plovzat da pişir, qarqın. Nöç görün bala, hə? Şeydir, qarqın üçün nədir? Plovzat da pişir, pişirin da. Aşbalcız da deyiz kimisə pişirsin, qəşək yesin. Dübarə gecənin yarısı da, bir istəşə süt, içinə də bal istəyəsən, eləsin, bal istəyəsən bala. Bal da tökəsən içinə, qardaş. Yaxşıysan da mənim balam da, qarşıqlasan verəsən gəl. Var, bu əsgərlikdə. Və bacı, nə bilmişdiniz, onların hamısı bizdə var. Bax, səhər yumurta. Soyutması, qızartması belə qəşək. Gün orta qəşək yemək, dolma, kələm, yarpaq dolması. Belə badımcan, səhər gün orta axşam arası yeməyi, axşam qəşəyin aşı, qəşəyin üzdü plovsuz demiş. Gecə də siz demiş, dübarə südü yanında da bal, hələ yağ qoyacaq üstünə. Bəs nə bilmişdiniz? Yatmalı da nə vaxt istəyəcək, yatacaq nə vaxt istəyəcək duracaq, onu heç kim eşli demir. Hə, bəs nə bilmişdiniz, bəs gəlir. Qardaş, sən dedin, tezdən oyatma, ana. O tüm ürkür eləyib, qorxma. Yo, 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 yo. Nə danışdın, özün nə vaxt icə duracaq? Belə iriliyinə baxma, ana. Allahın adı, bir körpəcim şax baxıyor. Ödü, bana onu qurban. Biz sorunluğa dəqiqə edirsiniz. Yaxşı, yaxşı. Mən gələ baxma, nə vaxt icə duracaq? Yaxşı, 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 yaxşı. Yürəm rahat gedirəm, ara qaçırsın. Qabaj, bəs gürgənini tez buraları sıkır. Tez sıkır gördüm. Komandir. Tez sıkır buraları. Komandir. Tez siz sıkır buraları dirəsənə. Murtuzluna nəzarət elə. Görən də deyək ki, dil boydadır. Sə Allah dedik. Sus. Nə yaxşı ev sakitliyə, yoxdur. Elə rahatam, elə rahatam ki, val. Körpəm var elə, baba. Qafı döv, dayan gör. Bazılarına qurbulam. Baba.
yapmak olur. Altına durdurdum. Bağıştan kaybetler öğrenme. Mem olsa o uzun direz cededen hiç hoşum canlanmıştır. Gözüm gözmezsin. Öyle bilir mi çocuk zaman kokumda? Senin git güzel asan da ne edeyim o? Ben aldım patımın kulağına bir şey diyebilirim. Patımın kulağına patacağım bunu. Hocam. Ne yapayım? Dur dedin,
Dünyanın harasında olursunuz olun, həyatın axarına harada qapılırsınız qapılın, damarlarınızdan axan qanın Azərbaycan qanı olduğunu unutmayın. Azərbaycana onun gələcəyini aydınlanacaq gözəllikləri, dəyərləri gətirin və ya əli boş gəlin. Əli boş gəlsin, aləmin olun. İndi görək Elnur qardaşımız bizə Gəncədən nə gətirir? Qarşıma et, Elnur qardaşımız Gəncədən gəlir. Bütün Azərbaycan xalqını qarşına gələn Dünya Azərbaycanlığı günü və yeni münasibətlə ürəkdən təbrik edirəm. Thank you.
və həm güləcəyiniz, həm də faydalanacağınız məşhur teleserialı ilə sizin qarşınızdadır. Buyurun, izləyin. Sənabilərdə qırqır var. Bulaq başında gördüm bir xoş qəməli son fəsad dilbə.
Ne çuftu? Ne çuftu? Çuftu bu sağa. Bak. Ne sağa? Sağa'yı puf puf. Ne puf puf? Puf puf bu zermişan. Ne zermişan? Zermişanı derler. Ne derler? Derler ye zadı çan. Ne zadı çan? Zadı çanı Perihan. Perihan. Perihan yardıma düştü. Ay ay. Şurada olsa ben de gelsin. O arzat yapalım ben sana. Bizim barmaqdı mənə harisini yiyib bazı bakışı Azərbaycan. Fərxan, mənə başa istəndən salamlaşacaq birazdan. Qocalara hörməti çoxdur. Aşağı başdan qoymuşuq ki, üzr istəyincəm. Selami, bir deyə gəlsəm biraz. Bu nə hal Selami, hə? Nə var həyatın diyorsun bir deyək, bu nə? Annem dedi ki, bir dakika Selami, tut şunu. Böyle mi var? Anne ne dedi? Çöre lan anne. Anne, başım axıyım. Salami, yenə acaqladın onu. Salami, qarqı da pişirəcəkmişsən bizə. Tuşaq börəklərindən də pişirmişsən bizə. Tuşaq börəklərindən də pişirmişsən bizə. Doğru, doğru, yoxşu nə? Ali, mənlə davrandığımı özüm bilirəm. Otur ona, yada ki, baba nə? Baba məsləhətdir, sən ağzınqa kişiyə məsləhətdir. Tamam. Tamam, mənə dəm bulaq qudurdur. Otur. Salam əleyküm, nəhərsiniz, necəsiniz? Biz görüşək da, salam edin. Biz görüşək, salam edin qardaş. Salam əleyküm, hoş gəlmisiniz. Bağışla. Salam qardaş. Hoş gəlmisiniz, bacı necəsin, hoş gəldin, maşallah. Bu ne çoğulur? Bu ne çoğulur? Kişi balalıydın lan, kevin oğlum. Ne edersin? Kevin oğlum. Ben çok üçütmem daha yadırma. Salami. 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 Ay salami. Ne dedin ha bende? Aleyküm salami. Yine korkusun. Yine korkusun. Ha? Ya öyle şuna kudağı, kudağı öyle. Kudan beni alam ya. Ha hala size Perhan var da, Perhan kardeş nerede? Çıkın bir Yandakı o qoca kişi kimdir o çıxılır? Benim babam. Baba kimdir? Ata atasıdır. Ata atasıdır. Benim babam, baba. Ha, baba öyrənməmişdim mən ona dedim. Başıma yavaş mı da? Baba, yavaş. Kim var orada? Maşallah. Elə bildim salam edir. O bağışlar da elə bildim salam edir. Salam edir. Qalın hayla, ona da hayla. Allah. Ay, biraz yavaş çıxın, sarsmayın. Hoş geldin sana, hoş geldin sana. Tamam. Ne yaptı bizi değil?
Bax, yan-yana baxaq hələ görə nədər qısar, uzaqdan baxaq görə. Bax, ne çizdirlər, hə, amacaq. Birini aldı, Everest'in biri də bizim İlanlı dağına. İlanlı dağına işinim var, lan Naxçıvanın hər təhkə. Arkadaşlar, bildiyinə telefonum var. Alo. Fırıldık lan, ne istiyor fırıldık diye.
ki, məsələn, keçmiş xatirələrlə danışırdıq. Deyək, qızı abdiyatını dərdim, almırıq qızı, yaxşı etmək, qızı da demək edəmək. Yaxşı qızı yoxdur ki, yaxşı qızı yoxdur. Tamada da deyirəm, yaxşı ki, tutmadın, Tamada tutmadın. Ulan, ben sana bir daha inanırım, ödəmə. Ulan, gelirsem keçerdim, içerdi, olarım ulan. Selam, sakinleştim. Yere bitir. Sen kardeş, tamamen karşısında bizim işin kalan otur. Ulan, ulaştırmayın beni, gelmeyeyim oraya. Vurun gitsin, kız. Yine vurdular. Şimdi vurun da kocunu. Namussuzum beni, vur kestin, kes, bil, tey, kalma, tey kestin, kalma. Maşallah, ne zaten? Perhan bazı bu yere ne yapıyorum şeyde? Bağışla kardeş, bağışla demeyeceğim ben orada. Vuramam, ne vurmuyorum? Allah, peygamber etmedim diye, böyle bağırım, Allah! Kışlı lağı pazarı ile. Otur. Allah değil, mertesimizi bir açık elanı ele görek, kesin de bekettik kızı isterdiğini kanıyla Bağışla arvat, bağışla, özümü saxlayamıram, özüm bizə də mən əsabi çişəyəm. Tamada tutacaq, əslində qonaqla, xoş gəlmişsiniz, beşə, ana sana qurban, ana necə görmürəm, görmüşəm, görmürəm, ana sana qurban. Ana, seyri oşqalarına zatlağına bax, Sən qədən medallarına, qədən medallarına, qədən hanı burda? Sən qədən medallarına baxam, haa, maşallah. Qədən yalnız nə deyə sana tüklərə oturub, tapışırğım vermişəm oldu. Bak, bir sözün başladı, qıbbiqim bezindirində, bu medalları mən alanda üç nöqtə. O dedi, söz verməyək, hər oldu. Söz vermək lazımdır. Eləcəkdə, ana bu dərqə yoxdur. Ana, qurban olum, ananın kökü biraz şəkiyə dayanır, ama bir qram dayanır, yoxsa asıl axtıvanıdır yani. Axtıvandan qırağa çıxmıyor bana, Babasın, çəkiyə dayanır. Həəə. Səni görüm, evlilik. Onuqlu cücəm. Xoşbəxt olasın, mən də 20-ci ilə. Yaxşı, daha nə qədər söz istəyir, axın, bilmir o danışanda mənim təzliqim var. Təzliqim var, çünki mənim təzliqim var. Nə olsa ki, o da laxtıvanlıdır, nə olsa ki, bir qram çəkiyə dayanır. Ələdiyim, mənlə ağzın hərəkətlərim, amma sən sağlamlıqda. Bulaq başında gördüm, bir xoş gəməlisən, fədaya. Nə deyir mən? Nə qədər də şey deyir oxu, hə? Utandım yerə girdim. Ya deməyəm, bu da olmur, deyəm, bu da olmur, nəyəcəm? Bacısın bizə qonaqlar, qonaqlar siz nənəm, xoş gəlmişsiniz, bacı, xoş gəlmişsiniz. Tamada pullu olduğuna görə tamada tutmamışam, özüm tamadalığımızı eləyirəm. Tamada olmaq, yəni, bilət bir tələb elərdi üçün, bizdə pul tox əşləməyən, əşləyən halı olmadı. Söz bir olsun, Sayın mənim gözəm, görçək, tox yiyəm, qaynatam. Dur ayağa sözü, öz ürək sözləridir. Ali, bu ca baba ayağına. Tox istəməsən, da görmək var, damamızda. Nə var, Ali? Sənin bundan sonraki həyatında xoşbəxtlik. Həmişə uşaqlı, evli, eşikli. Bilirsən, da mən baba 45-ci ildə müharibədə olmuşam, dayansın. O sözümü deyil. Ata, yaxşı. Bu madalyalar görsən, mən orada olmuşum. Ata, ben... Cünar cün olsun. Deysən, Allah xoşbəxt elə, yaxşı. Sağ ol, sağ ol. Ata, 100 dəfə deyim. Ondan sonra da ona bayaq sözünü dedi, amma iki kəlmə də heç olmasa desin də, səsini eşitməyən ürəyəm sıxılın. Qurban olmanı heç olmasa deyin, Allah'ın səni tox istəyirəm. Allah'ın tox istəyirəm. Yaxşı, tox istəyirəm, yox, tox istəyirəm, tox. Dibət toydu, axı sən. Salamin oğlan atasına da bir söz verək. Salamin qardaş, buyur, ilərində keçən sözləri denəz. Nə olur ona əl çərək, nə olur? Heeey, bazı bağışlanı, bazı qurban olun bağışlanı. Salamin, təkir sən, mən çıxdım sən sözü, təkir. Bazı qurban olun bağışlandığın sözləri yəni siz oğlanın salamiyə söz düşməz, ona görə bağışlan. Qurban olun, qurban olun sözünüzü denən, bazı qurban olun. Sizin adətiniz yüzünüzdən qızınızı da getirəmedik ama, neysə. Qızınızı gətirmamız qızınızı oxşa dərəsini gətirmişsiniz, nə fərqin var? Sələ, sən sələ, bəl, duymuyor musun? Ne diyor, oğlum? Duymuyor, duymuyor. Duymuyor musun? Doku, doku, iki, söylemiyorum, otur. Ha, evet, çakaşak, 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 Deyirəm ki, toyumu tox səhsiz, deyir, toyunuz onu toxdur. Qardaş, səkin qardaş, sən həm mənə. Toyumu tox səhsiz. Bəli, ay, əstəfullah, bəli bəkir. Ay, bəli bəkir. Dudağın səhərdən dilin uzun çıxırdı. Bəli bəkir. Nə deyirsən? Durun. Lan, nə mişim duyum? Çalın oradan bizim oralardan bir şeyini oynayalım ya. Ha, daha ben oynarım, daha ben dedim, birinci toydur.
dinmə. Bala. Deyirəm ki... Gəlsən, sən telefon deyək. Oda, telefondan qorxunun səssiz alıb, amma mən istəyirəm ki, titriyirsən. Baby.
kusok cüngan, bezen fıkdi. Live music later on, but right now here's the kind I prefer. Thank you.
iştirakçısı çıxacaq. Mədəniyyət şöbə müdürü Reha Yılmaz, Azərbaycan. Işlar.